Dünen gece Qaladakı dəmir yolu keçidində qəza baş verdi. Tokuşma nəticəsində avtomobilin sürücüsü və sərnişin müxtəlif dərəcəli xəsarətlər alıblar. Baş verən qəzalar isə daha çox qorunmayan dəmir yolu keçidlərində qeydə alınır. Sürücülər dəmir yolu keçidlərindən kör-koraynə şəkildə istifadə edərək qəzalara səbəb olurlar. Ümumiyyətlə, bu ərazidə artıq neçənci dəfədir ki, belə bədbəxt hadisə baş verir. Bizim nişan var, amma şlaqbaum yoxdur. Belə olan halda əsas yük sürücülərə düşür. Yəni sürücülər dəmir yol keçidinə yaxınlaşanda sürəti azaltmalı, qatarın gəlib getdiyinə baxmalı, daha sonra yoluna davam etməlidir. Amma biz buradan görürük ki, sürücülər yaxınlaşanda heç bir qaydalara əməl etmir, yollarını elə davam edirlər. Elə bunun nəticəsidir ki, daha bir qəzanın şahidi olduq. Mikroavtobus sürətini tənzimləyə bilmədiyinə görə elektrovozla toqquşdu. Hadisə ilə bağlı Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti bildirdi ki, mikroavtobus xəbərdarlıq nişanlarına məhəl qoymadan, eləcə də elektrovozun hərəkətinə məhəl qoymadan yüksək sürətlə dəmir yol xəttini keçməyə cəhd edib və nəticədə qatara çırpılıb. Yol hərəkət haqqında qanunun 44-cü maddəsinin, eləcə də Nazirlər Kabinetinin təsdiq etdiyi dəmir yol keçidlərinin istismarı qaydalarının tələblərinə əsasən bütün nəqliyyat vasitələrinin sürücüləri, həmçinin piyadalar yalnız qatara yol verməklə dəmir yol keçidini keçə bilərlər. İstər sürücü olsun, istərsə də piyada, keçidin qatardan boş olduğunu əmin olduqdan sonra hərəkətlərinə davam etməlidirlər. Yəni yol həmişə qatarındır. Yola baxan yoxdur. Sürücü biri saxlayır, beş saxlamır. 200 gündən bir gündə qəza baş verir. İşte orada qırmızı ışıqda yanır, elə 50 dənə maşın keçir, heç bilən yoxdur. Şlaqbaum olsa görərlər də. Svetofor qıraqdadır, o qədər çox nəzərə çarpmır yani. Məntəqədə bir şəxs əyləşirdi, burada şlaqbaum var idi. Poyet gələn vaxtı qaldırıb indirməyə. Hal-hazırda o şəxs yoxdur. Şlaqbaum da götürürlər, o da yox. Şlaqbaum yoxdur, gəlir düz keçir. Qeyd edək ki, qaydaları pozan sürücülər 100 manat məbləğində cərimələnirlər. Günəş Rızayeva, Diana Cəlali, Elman Səfər, Space Xəbər.